Tim alkanlar test toplusu 2019-dan e, 214-cü sualla davam edirik. Demək, x maddəsinin formulunu istəyir burada bizdən. X maddəsi C3H8-in e, xlorlaşma reaksiyasının məhsulu olacaq. Çünki burada C3H8 reaksiyayə girib. X maddesinin Hxlor alınır. Alkanlar biliriki halogenlərla reaksiyaya girdikdə halogenli törəmə və Hxlor əmələ gətirir. Burada e, biz CH8-dən neçə hidrogen atomunun əvəz olunduğunu tapsaq, formulda tapmış olarıq. Əvəz olunan hidrogen atomunun sayı reaksiya nəticəsində əmələ gələn xlorid turşusunun hidrogen xloridin daha doğrusu moluna bərabərdir 1 mol alkan üçün hesabladıqda əlbəttə ki. Yəni belə deyək C3H8 H xlor 0.3 mol 0.3 mol C3H8-dən 0.9 mol H xlor alınır. Bəs, 1 mol C3H8-dən neçə mol HCl əmələ gələrdi? Bunu tapacağıq. E, bu 3 mol eləyəcək. 3 mol HCl əmələ gəlib. Yəni 1 C3H8 xlorla reaksiya girib C3H hələlik xlor boş saxlayıram plus 3 HCl alıb. Nəzər video izahında demişdik ki, burada alınan xlorun molu ilə, burdanın xlorun molu ilə, ay başdən H xlorun molu ilə. Xlorun reaksiya girən molu və əvəz olunan hidrogen sayı eynidir. Yəni 3 ədəd e, hidrogen əvəz olunacaq. 8-dən 3 ədədini çıxsa 5, xlor da burada 3 olacaq. Cavab B variantı C3H5Cl3 olacaq. Növbəti e, sual. Bizə halogen alkanlardan monohalogenli törəmələr verilib. Bu halogenli törəmələrin natriumla reaksiyasına alınan ən uzun karbon zəncirli alkan molekulunda birlik karbon atomlarının sayını istəyirik bizdən. Verilən halogen alkanları yazaq əvvəlcə: ikili butil xlorid, xlor, izopropil xlorid xlor və üçlü butil xlorid. Bunların natriumla reaksiyasından nə alınar? Hansında daha uzun zəncirli bir alkan alınar? Zəncir uzanması bu halogenə qədər olan hissə özü qədər uzanır, belə düşünün. Yəni ə burada halogenə qədər olan hissədə neçə karbon var? 3 karbon var. Daha 3 karbon uzanma baş verəcək. 6 karbon olacaq əsas zəncirdə. 2 karbon var. Daha 2 karbon uzanması. 4 karbon əsas zəncirdə. 2 karbon, daha 2 karbon. 4 karbon var əsas zəncirdə. Deməli ən çox ən uzun karbon zəncirli alkan bu radikaldan alınacaq və bundan alınan, bundan alınan halkanın formulunu yazıram. Halogenə qədər olan hissəni yazırdıq. Halogen çıxdığı yerdə sanki bizim üçün bir güzgü idi və al reaksiyaya girən radikalın güzgü əksini yazırdıq. Ən uzun zəncir və ancaq bizdən birlik karbon atomlarını soruşur. Birlik karbon atomu yalnız bir karbonla birleşən carbondur. Birlik, birlik, birlik və 1-dir. Birli. 4 karbon burada birlik olacaq. Cavab burada 4 A variantı olacaq. <laughs> Növbəti sual 221-ci sualdır. <laughs> Bəli. Burada bizə e, ee, x maddesi ve y maddesi verip x'in hidrojenleşme məhsulu deyir ki 3 metil butanol içidir. Yani bu x maddesi x maddesi r 1 cor r 2 hidrojenleşerken 3 metil butanol içi alınır. 3 metil butanol içi necə yazılır? 1 2 3 4. Butanol olduğu üçün butan olduğun 4 karbon. Ol 2, ol OH deməkdir. 2-də bir yana OH qrupu. Və 3 e, metil deyir 1 2 3-cü karbonunda da metil qrupu. Hidrogenlərin tamamlayı. Bəs. İndi biz burdan R1 və R2 radikallarını müəyyən eləməliyik. Həmçinin R3 radikalını müəyyən eləməliyik. Baxaq alınan maddəyə. Bax burdakı CO qrupu özünə hidrogen birləşdirir. Bu qrupa bura çevrilir. CHOH-a çevrilir. Yəni burada radikal hissə buradır Bax, və buradır. İndi məsələ nədir? Məsələ odur ki, R1 radikalı metildə ola bilər izopropild ola bilər. Həmçinin R2 metil də ola bilər, izopropil də ola bilər. Bəs R1 hansıdır? R2 hansıdır? Bunu bilmək üçün burdakı şərtdəki ikinci hissəyə baxırıq. Deyir ki, X və Y molekullarında cəmi 18 hidrogen atomu var. Yəni bu maddədə və bu maddədə cəmi 18 hidrogen atomu var. Biz fərz eləyək ki, ə e, R1 radikali bax bu izopropildir. Yəni tərkibində 3, o da 1 7 hidrogen olan bir radikaldır. Baxaq, maddələrdə neçə R1 var? R1, R1, 2 dənə R1 var. Hərəsində 7 hidrogen olsa bu elə 14 hidrogen. Yerdə qaldı R2-dəki hidrogenlər və R3-dəki hidrogenlər cəmi 4 hidrogen qalır, 2 radikalın payına. Düşünək, 2 dənə alkil radikali Zəhmə 4 hidrogen saxlaya bilər. Met saxlaya bilməz. Çünki ən sadə radikal, alken radikalı, metil radikalı, onun 3 karbonu var. Yəni hətta biz R2-nin metil qəbul eləsək, R3-də bir hidrogen qalır, bu da mümkün deyil. Deməli, metil radikali, deməli, metil radikali CH3 imiş. Bu bura metil imiş. Bura isə izopropil isə R2 imiş. Bu R1 yanlışdır. R2 radikalı da izopropil imiş. CH3. Qaldı R3 radikalını təyin eləməyə. R3 radikalı bax burdadakı bu radikali təyin eləmək qaldı. Bu hidrogen saylarından biz e bunu təyin eləyəcəyik. Necə təyin eləyəcəyik? Maddələrimizdə 2 dənə R1 var. R1 radikalları dedik metil radikalıdır. Metildir. Metillərdə cəmi 6 hidrogen altı hidrogen R2 radikalı da bizə məlumdur. R2 radikalında 7 hidrogen, 6 hidrogen və 7 hidrogen eləyir 13 hidrogen. Cəmi 18 hidrogen olacağına görə R2-də R3 radikalında bağlıdır. R3 radikalında 18 - 13 5 hidrogen atomu olmalıdır. Bu da əlbəttə ki etil radikalıdır. Etil radikalı İndi bax bizdən sualda nə soruşur? Biraz ekran tam əhatə eləmir sual oçun vərəqi yuxarı aşağı sürüşdürürəm. R1R2-ni istəyir, alkanı. R1R3 alkanını istəyir və R2R3 R2R3 R2 alkanını istəyir, bəli. R1 R2 radikalının birləşməsindən alınan alkan. R1 metildir. R2 izopropildin. Bunların birləşməsindən 2-metilpropanol alınar. 2-metilpropanol. 2-metil propan. Bu əsas zəncirdir, bu metil radikalı. R1 R3-ün birləşməsindən hansı maddə alınar? R1 dediyimiz metildir, metil radikalı. R2 isə etil radikalı. Yəni C2 E, yəni 2 karbon yazaq. Hidrogenləri yazmıram. O hidrogenlər çox rahat görünür burada. Burada neçə karbon atomu var? 3 karbon. Bu propandır. Və sonda R2R2 radikali, 2 izopropil radikalının birləşməsindən alınan maddə də bu bir izopropil, bu da bir izopropil 2,3-dimetilbutan olacaq. 2,3-dimetil utan. Deməli, cavab burda 2-metilpropan, propan və 2,3-dimetilbutan E variantı olacaq.